Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanda sanatoriya müştəriləri cəlb etmək üçün əxlaq normalarına uyğun gəlməyən yollara əl atıb Oxaz bildirir ki, Qaranquş Uroloji Sanatoriyasına məxsus saytın haqqında bölməsində xəstələrin təbii müalicəvi palçıqla və müalicəvi mineral yodromlu su ilə müalicə edildiyini qeyd edib. Lakin sanatoriyanın saytında fotogaleriya bölməsinə daxil olarkən sanatoriyanın ucuz reklamlara əl atdığını görmək mümkündür. Yarıçılpaq qızların mərkəzi müxtəlif yerlərində hamam yataq otaqlarında fotosesiyası heç də birmənalı qarşılanmır. Həmçinin saytdakı galeriyada sanatoriyanın əsl məqsədinə aid foto tapmaq demək olar ki, mümkün deyil. Mərkəzdən bəzi fotolara həmin xanımların üzünü gizlətməklə təqdim edir.